Salam, bilirəm ki, əvvəlki videonun davamını səbirsizliklə gözləyirdiniz. Mən sizə söz vermişdim axı ki, İlham Əliyevin ən böyük sirrini sizə açacağım. Bugün siz başa düşəcəksiniz ki, bu Əliyevlər ailəsi nə qədər murdar, nə qədər iyrənc, nə qədər əxlaqsız bir ailədir. İlham Əliyev və Əlin Ağayev, görürsünüzmü? Həmişə siz bizim yatağımıza öz burnunuzu soxurdunuz və siyasi fəalları şantaj edirdiniz. Oxşar hissləri indi mən sizə yaşadacağım. Hörmətli izləyicilər, öz popcornlarınızı götürün, ürək dərmanlarınızı atın, biz kinomuza başlayırıq. Ümid edirəm ki, Bala Heydərin kimlə evləndiyini artıq başa düşmüsünüz. Bəli, Alyona Gonçar Əliyeva keçmişi qəsdən gizlədilən, cavanlığı rəngərəng keçən Ukraynalı qızdır. Başqa vaxt olsa, deyərdim ki, onun cavanlıqda verdiyi hoqqalar öz şəxsi işidir. Amma əgər Alyona xanım gəlib Əliyevlər ailəsinin yuvasına qonubsa və bizim dövlət büdcəsindən pulları oğurlayıb özünə bahalı çantalar, geyimlər alırsa və əgər bir Ukrayna vətəndaşı gəlib Azərbaycanda birinci lady olmaq istəyirsə, gəlib Azərbaycanda birinci vitse-prezident olmaq istəyirsə, mənim tam haqqım var ki, o Alyona xanımı sorğulayım. Biz imkan verməməliyik ki, hansısa Ukrayna vətəndaşı klublarda əylənə-əylənə prezidentin oğlunu qarmağına keçirib, sonra da büdcəmizin, çörəyimizin üstünə qonub otursun. Bizim qazilərimiz, əskərlərimiz, şəhid ailələrimiz, qadın qul bazarında, kişi qul bazarında işləyən kasıblarımız, işsiz qalan gənclərimiz o çörəyi yeyə bilmirsə, niyə kimsə Ukraynadan gəlib bizim sərvətimizə şərik olsun, ha? Yeğənimizin biri niyə artsın, ha? Birinci video araşdırmamdan sonra çoxlu mesajlar aldım. Hər kəs məndən soruşur ki, a mehman, necə oldu ki, bu İlham Əliyev klubların ulduzunu öz oğluna alıb? Desək ki, Bala Heydər bu qızın gözəlliyinə aşiq olub. Amma ortada gözəllik də yoxdur axı. Cənab Xəmir Yumruq, İlham Əliyev bu qızı necə özünə gəlin eləyib? Bala Heydər bu qızı necə uşaqlarının anası eləyib? Bu sualların cavabını bir mən bilirəm, bir də İlham Əliyev. Amma İlham Əliyev məni bağışlasın da, mən sir saxlaya bilmirəm. Bugün hər kəs o dəhşətli həqiqəti biləcək. Mən sizə deyəcəm, bu Alyona Gonçar Bala Heydəri necə tələyə salıb və onu özünə ər edib. Gözləriniz təpənizə çıxacaq. Bilirsiniz ki, mən ortaya öz həyatımı qoymuşam və həyatım bahasına olsa da mən yenə susmayacağam. Biləsiniz ha, bu video araşdırmanı yaymamaq üçün hökumət mənə milyonlar təklif etdi. Lakin mən o çirkli pullardan imtina elədim. Mənə xalqdan oğurlanıb verilən pul lazım deyil. İlham Əliyev və Əlin Ağayev başa düşməlidir ki, bu həyatda hər şeyi pul həll etmir. Məni hansısa jurnalistdən səhv salmasınlar. Hörmətli izləyicilər, qaydaq mətləbə. Bala Heydərin Alyona ilə tanışlığı gedib Fransaya çıxır. Bilirsiniz, hansı illərə təsadüf edir? 2018-ci illərə. Bu o il idi ki, bütün telekanallar Bala Heydərin güya əskərlikdə şaqat vurduğunu göstərdilər. Güya Bala Heydər orduda tərəxıdırdı, əskər marşı oxuyurdu. Bu ağ yalan idi. Bu yalanı da İlham Əliyev telekanallar vasitəsilə xalqa yedizdirirdi. Görüntü yaratmışdılar ki, güya Bala Heydər də cəmaatın balası kimi gedib vətənə borcunu ödəyir. Halbuki Bala Heydər əskərlikdə cəmi 2 saat olub. Bunun 1 saatını and içmə şousu idi, 1 saatını isə əskərliyi bitirəndə. Qalan 1 il ərzində Bala Heydər Fransada Aralıq dənizinin sahillərində dədəsinin ona aldığı yaxtada şəllənirdi. İnanmırsınız? Qardaşım Emin Hüseynov Bala Heydəri Fransada Aralıq dənizinin sahillərində çəkib. Görürsünüzmü? Bax bu İlham Əliyevin yaxtasıdır. Bu isə
Bala Heydərdir. Bax bu xanım da yandakı xanım onun dayəsidir. Bu haqda danışacağam. Görürsünüzmü? Hörmətli izləyicilər, hər şeyi çəkmişik. İlham Əliyev hətta Bala Heydərin yanına qonaq da gəlib. Onu da çəkmişik. Maraqlısı bilirsiniz nədir? Alyonanın da ən çox səfər etdiyi ölkə məhz Fransa idi. 2016-cı ildən başlayaraq Alyona tez-tez Ukraynadan Fransaya gedib gəlirdi. Bala Heydər əsgərlikdən qaçan vaxtı həmin o bir il ərzində Fransada bir qohumunun villasında qalırdı. Bilirsiniz kimin villasında qalırdı? Səbirli olun, deyəcəm. Siz hələ bu videoya baxın. Görürsünüzmü? Bakının küçələrində xüsusi mühafizə ilə, nömrəsiz maşınla, bütün qayda qanunlara tüpürərək kimsə maşın sürür. Bakının küçələrində belə lotuluq edən şəxs İlham Əliyevin bacısı oğlu Azər Əliyevdir. Bu da həmin Azər Əliyevin fotosudur. Yadda saxlayın, sizə lazım olacaq. İlham Əliyevin İngiltərədə yaşayan bir bacısı var. Adı Sevil Əliyevadır. İlham Əliyev qeyri-rəsmi məlumatlara görə Sevil Əliyevanı Azərbaycana səfər etməyə qadağan edib. Lakin İlham Əliyev Sevil Əliyevanın oğlu Azər Əliyevi hər zaman yanında gəzdirir. Sanki onu girov saxlayır. Mehman, xoş gördük səni. Azər Əliyev, deyəsən Sevil Əliyevan, ondandısa söhbət Sevil Əliyevanın oğludur. Hətta onun bir də qardaşı var, o Leylanın qapısını açan Jiraf Əliyev. Bu köhnə Tusovçularda, köhnə Kayfariklər. Çox yaxşı tanıyıram, qəşəng tanıyıram. Mehman, deməli bu Azəri, demirəm, mən Moskvaya zada da görmüşəm, Moskvada zada da, başqa yerlərdədir. Bilirəm ki, bu kazino xoşlayandır, qumar xoşlayandır. Bilirəm ki, bu Trasovka qızları zadı, yığmağı xoşlayandır, ekskortları zadı. Belə məlumatlar, çünki məlumat hardansa deyil, fakt yeyib içdiyimiz yerdə görmüşəm Leylanın böyründə. Başqa bir tədbirlərdə bunlar kayıp tutanda bunların hər zaman görmüşəm. Bilirəm ki, bu adam yaxşı keyfbazdır, belə deyək. İlhamın bacısı oğlu Azər Əliyev kayfa qulluq edən, bahalı klublardan çıxmayan, qumar oynayan, xaricdə yüngül həyat tərzi keçirən qızlara xüsusi maraq göstərən, bir sözlə cavanlığını yaşayan adamdır. O ən çox Ukraynaya səfər etməyi xoşlayardı. Azər xüsusi olaraq Ukrayna qızlarını bəyənərdi. Təsadüfə bir baxın. Alyona Qonçar Fransaya səfər etməyi xoşlayırdı. Azər Əliyev isə Ukraynaya. Nə maraqlı. Bəs bu adam niyə Bakının küçələrində lotuluq eləyir? Niyə xüsusi mühafizə ilə fırlanır? Niyə nömrəsiz maşın sürür? İlham Əliyev Azər Əliyevi niyə yanında saxlayır? Niyə onu belə qoruyur, ha? Ayda, yadımdan çıxmış deyə kiçik detalı sizə demədim. Bala Heydər əsgərlikdən qaçan vaxtı Fransada məhz Azər Əliyevin villasında qalırdı. Sizə əlavə nəsə izah etməyə ehtiyac yoxdur. Bəli, Alyona Qonçar İlham Əliyevin bacısı oğlu Azər Əliyevin pulla görüşdüyü qız idi. Budur, həqiqət budur. Azər Əliyev Alyona Qonçar ilə Odessada bir klubda tanış olub. Məhz 2018-ci ildə Bala Heydər əsgərlikdən qaçan vaxt Azər Əliyev Alyona Qonçarı Ukraynadan Fransaya dəvət edir. Fransada nə baş verir, nələr olur onu bilmirəm. Çünki orada olmamışam. Azər Əliyev bu Alyonanı Bala Heydərə necə ürcah edib onu da bilmirəm. Amma dəqiq bildiyim bir şey var. Bala Heydəri bu qıza calayan
elə öz doğma bibisi oğludur. Etibarlı bir mənbə mənə bildirmişdi ki, Heydər Əliyevin Alyona ilə toyu çox balaca bir yığıncaqda keçib. Hətta ailədən kimsə, ya İlham, ya Mehriban bu cütlüyün toyuna qarşı olub. Amma Alyona bacımız əlləm qəlləm edib bunu bacardı. Özünü Əliyevlər ailəsinə soxuşdurdu. Bala Heydəri öz qarmağına keçirdi. Necə? Bilmirəm. Bəlkə Əli Nağıyev mənim yatağımı çəkən kimi, məni şantaj edən kimi Alyona bacımız da Bala Heydəri nəyinsə şantaj eləyib ha? Bəlkə Alyona bacımız da Bala Heydəri müxtəlif pozalarda çəkib ha? Kim bilir? Bu sualın cavabını ancaq Alyona bilir, bir İlham Əliyev bilir, bir də göydəki Allah. Amma əsas məsələ budur ki, öz ailəsindən yiyə dura bilməyən, öz ailəsini hərəmxanaya, pozğunxanaya, oğraşxanaya döndərən İlham Əliyev bizə milli mentalitetdən, əxlaqdan, ailə dəyərlərindən danışır. Mən indi daha yaxşı başa düşürəm ki, niyə bu oğraş İlham Əliyev hər zaman bizim yatağımıza girib? Niyə mənim, Məhəmməd Müzəlinin, Tural Sadıqlının, Qabil Məmmədovun, Manat Cəlzadənin, Süleymanın, Rafael Piriyevin, Əli Oğuzun, İmaməddinin və digər siyasi fəalların ailə üzvlərini güdüb və onları şantaj edib. Çünki İlham Əliyev oğraşdır, xəstədir. Çünki İlham Əliyevin özü bu oğraşlığın qurbanı olub. Alyona Əliyeva vaxtilə Əliyevləri şantaj edərək onları tələyə salıb. İlham Əliyev bizim ailə üzvlərimizin şəxsi həyatına burnunu soxub. Düşünüb ki, bizim də evimizin içi onunki kimi oğraşxanadır, hərəmxanadır. İlham Əliyevin özü bu səbəbdən çox şeyə susub. Özü bu oyununun qurbanı olub deyə düşünürdü ki, bizi də şantajla sustura biləcək. Düşünürdü ki, bizi də şantajla qorxuda biləcək. Amma alınmadı. Bu günlərdə hökumətdə mənimlə əlaqə saxlayanlar var və bildirirlər ki, ay Mehman Hüseynov, anlaşmamazlıq olub. Sənin intim videolarını çəkməməliydik. Üzrümüzü qəbul et. Xeyr, Mehman Hüseynov sizin üzrünüzü qəbul eləmir. Bilirsiniz niyə? Çünki alçaq Əli Nağıyev 5 il ərzində mənim yatağımı güdüb. Məni sevgilimlə çəkib, çılpaq çəkib və gedib 76 yaşlı atama göstərib. Qardaşıma göstərib. Bunu bağışlamaq olarmı? Ha? Alyona Əliyevanın hekayəsi burada bitmir. Öz əlləri ilə yemək yeyə bilməyən, yeriməyə çətinlik çəkən, hətta Fransada dayəsi ilə gəzən, bütün günü həkim nəzarətində olan adam Bala Heydər necə oldu ki, 2 uşaq düzəltdi, ha? Bu müəmmanın cavabını da Mehman Hüseynov bilir.